Mətanət Əliverdiyeva qaynana olacaq. Necə yəni? Mən indi bir oğlumun toyunda sındıra-sındıra oynamayacağam. Mətanət dəvər qaynana, nə durmusan, dur oyna. Sevilən həmkarımın evindən toy sədası gələcək. Elçi düşəcəyi indi inşallah ayın axırına. Çadramı sallam başıma, üz gözümü bəzərəm. Sonra orada üzük taxılacaq. Oğlunu evləndirməyə hazırlaşan Mətanət gəlininin adını da ilk dəfə ATV Magazin onlarla da açıqladı. Eyr gəlmişkən gəlinin adı Diyanadır. Gəlinin adı Diyanadır. Əliverdiyeva təmtaraqlı oğlunun toyuna hazırlaşsa da, onlarla bir evdə yaşamaq kimi bir fikir yoxdur. Əslində, mən həmişə deyirəm ki, Oqtay, siz ayrı yaşayacaqsınız məndən. Qız deyir ki, mən istəmirəm, mən istəyirəm ki, Mətan xanımla birgə yaşayım. Dedim, yox. Bəlkə öyle gündən keçir ki, qaynana sənə qulluq eləsin. O, qaynana statusunu üstünə götürsə də, alışdığımız qaynanalar kimi olmayacaq, ha? Uy, Allah eləməsin. Heç vaxt. Çayı hoppanmamış hop deyən məşhur artıq nəvə sevdasına da düşüb. Həyatda 2 oğul, serialda isə 4 qız anası olan Mətanət indi də qız nənəsi olmaq arzusundadır. Nəvə demişəm ki, inşallah, o düzdür Allahın payıdır, mən deyim, amma istərdim ki, qızlar olsun. Çox istəyirəm, nəmişə deyirəm, Oqtay, 3 qızın olsa çox bəxtəvər olaram, Oqtay da dedi ki, heç nə də işimiz var. Lakin elə bilməyin ki, toy tədarükünə başı qarışan həmkarım ekranlardan uzaq düşür. Siz elə 5 gəlin verilişinin çəkiliş prosesinə düşdünüz, bizim qızımız, iştirakçımız, uğurlar arzulayıram. Əksinə, 5 gəlin verilişi və qız atası serialı ilə seyircilər qarşısına gələn Mətanət bu mövsümdə daha bir verilişə aparıcılıq edir. Keçirik ən yaxşısına, verilişimizin adı da elə ən yaxşısı oldu. Maraqlı bir gecə keçirir insanlar, bizimlə yorulmur və çox sevinirəm ki, sevirlər verilişə. Vaxtı hər həftənin ikinci günü, çərşənbə axşamı, axşam saat 10-da. Bax belə. O ki qaldı toya, tezliklə bu müjdəli xəbər kimi toy görüntülərini də ilkin olaraq elə məhz ATV Magazin onlarla da izləyərsiniz.